Görüşə bildiniz? Baş həkimlə? Həkim, bütün günü axtarmışam. Hamı deyir buradadır. Amma tapa bilmirəm. Allah şəfa versin. Qalmasaydı, onu edə bilərdim ki, məndən gizlənir. Mən sizə nə dedim? Demədim, gəl sizə əməliyyat edeyim. Bu vitlə sizlə kim görüşər? Hə? Belə burunla kim sizlə görüşər? Bayın deyişləmə, biz qalsın bir qırağa. Həkim, inanın ki, məndən beşbətərlər də var. Mən gedirəm, daha gəlməyəcəyəm. Daha gəlməyəcəyəm. Əvəzimdə problemli kreditlər şöbəsi var. Oradan gələcəklər. Onda o bilər ki, vəziyyət nə yerdədir. Mən getdim. Olarsın.